Yaddaş sayfeleri. Yaddaş sayfeleri. Hürmetli dinleyiciler, verilişimizin bu sayından itibaren tanınmış Brezilya yazıcısı Paulo Coelho'nun Kimyager eserinden parçaları size takdim edeceğiz. Müasir dövrdə dünya ədəbi ictimaiyyətinə yaxşı tanış olan Cənubi Amerika yazıcısı Paulo Coelho 1947-ci ildə Braziliyanın paytaxtı Rio de Janeiro'da anadan olub. Uşaq vaxtından onu dini məktəbə qoyublar. Yazıcı olmaq arzusu burada yaranıb. Ancaq mühəndis olan atası, eyni zamanda anası buna qarşı çıxıblar. Hər şeyə dogmatik münasibətdən fərqli münasibət göstərən Coelho axırda universitetin hüquq fakültəsinə qəbul olunur. Lakin qısa bir müddətdən sonra universiteti atıb jurnalistika ilə məşğul olur. Valideynləri 17 yaşlı gəncin psixi-ruhi durumunun yerində olmadığını güman edib, onu ruhi xəstəxanaya yerləşdirirlər. Ancaq heç nə Paolonu öz yolundan döndərə bilmir. Onun özünə olan inamı daha da artır. Müxtəlif ölkələri səyahətə çıxır. Şeirlər, mahnı mətnləri yazır. 1964-cü il Braziliyadakı dövlət çevrilişi zamanı həbsə atılır, az sonra azad olunur. 1986-cı ildə 500 millik Santiago yolu ilə İspan zəvvarlarının keçdiyi yolu piyada qət edir. Bundan sonra Magın gündəliyi əsərini yazır. Bunun ardınca Kimyager, Alef, 11 dəqiqə və başqa romanları şöhrət görür. Əsərləri 80 dilə tərcümə olunub. 2007-ci ildən BMT-nin sülh səfiridir. Paulo Coelho sosial şəbəkələrdə ən çox izlənən yazıcıdır. Verilişimizin bu günkü sayından etibarən Paulo Coelho'nun Kimyager romanından parçaları sizə təqdim edirik. Parçaları sizə Respublikanın xalq artisti Roza Tağıyeva təqdim edir. Gəncin adı Santiago idi. O, öz qoyunlarını xaraba qalmış kilsənin yanına gətirəndə hava qaralmağa başlamışdı. Kilsənin qübbəsi çoxdan uçmuşdu. Nə vaxtsa cübbəxananın olduğu yerdə isə böyük bir firon əncili bitmişdi. O, burada gecələməyə qərar aldı. Öz qoyunlarını köhnə qapıdan içəri keçirdi və sürünün çölə çıxmaması üçün taxta parçaları ilə çıxışı bağladı. O, yuxudan ayılanda hələ qaranlıq idi və kilsənin dağılmış damından göydə parıldayan ulduzları gördü. Biraz da yatım, Santiago düşündü. O, keçən həftəki yuxusunu yenə gördü və bu dəfə də yuxusu yarımçıq qaldı. Ayağa qalxdı. Bir udum şərab içdi. Çomağını götürüb yatmış qoyunlarını tərpətdi. Lakin qoyunların çoxu onunla eyni vaxtda yuxudan oyanmışdı. Sanki iki il boyunca otardığı qoyunları ilə onun arasında hansısa sirli əlaqə vardı. Lakin başqa qoyunlar qalxmağa tələsmirdi. Santiago çomağının ucu ilə onlara toxundu. Hər birini öz adı ilə çağırdı. Əmin idi ki, qoyunlar onun dediklərini yaxşı anlayır. Buna görə də bəzən kitabdan xoşladığı yerləri onlara oxuyur, yaxud çoban həyatının tənhalığından, şən keçməməsindən danışır, ya da gəzib dolaşdığı şəhərlərdə eşitdiyi xəbərləri onlarla bölüşürdü. Yeri gəlmişkən, Santiago çox zamanlar yalnız bir şeydən, 4 gün sonra gedəcəyi şəhərdə yaşayan tacirin qızından danışırdı. Bu qızı yalnız bir dəfə keçən il görmüşdü. Yun alveri edən tacir
aldanmamaq üçün qoyunları gözünün qabağında qıxdırmağı xoşlayırdı. Santiago'nun dostlarından biri tacirin dükkanını ona göstermiş ve o da qoyunlarını bura getirmişti. Yun satmak istəyirəm, tacirə dedi. Dükkanda adam çox olduğundan tacir çobandan nahara qədər gözləməyi xahiş etdi. Santiago razılaşdı. Küçənin kənarında oturub dağarcığındakı kitabı çıxartdı. Düşünmürdüm ki çobanlar oxumağı bacarırlar. Birdən onun yanında qadın səsi eşidildi. O başını qaldırdı və qızı gördü. Görkəmcə əsil Əndalusluya oxşuyurdu. Şumal, uzun və qara saçlar. Gözləri isə bir zamanlar İspaniyanı fəth etmiş mavrların gözləri kimi idi. Çobanlara oxumaq lazım deyil. Qoyunlar onlara kitablardan daha çox öyrədirlər, deyə Santiago cavab verdi. Beləcə onlar sözün ucuna söz calayıb 2 saat söhbət etdilər. Qız tacirin qızı olduğunu, həyatının darıxdırıcı keçdiyini və günlərinin bir-birindən fərqlənmədiyini söylədi. Santiago isə ona Əndalus çöllərindən, yolun üstündə rastlaşdığı böyük şəhərlərdə eşitdiklərindən danışdı. O, həm söhbətindən razı idi. Hər şeyi qoyunlarla danışmaq olmur. Sən oxumağı harada öyrənmişsən, deyə qız soruşdu. Hamı harada, mən də orada, gənc oğlan dedi. Məktəbdə. Savadın varsa, niyə qoyun otarırsan? Santiago bu suala cavab verməmək üçün bəhanə gətirdi. Əmin idi ki, qız onsuz da onu başa düşməyəcək. Qıza öz səyahətlərindən danışdı. Qızın mavritan gözləri isə təəccübdən gah böyüyür, gah da qıyılırdı. Zaman uçub gedirdi. Santiago isə bugünün bitməməsini, alıcıların tacirin başını qatmasını və qoyunların qırxılmasının 3 gün yubanmasını istəyirdi. Əvvəllər heç zaman belə hiss yaşanmamışdı. Burada həmişəlik qalmaq istəyirdi. Bu qara saçlı qızla günlər bir-birinə oxşamazdı. Lakin qızın atası gəldi və ona 4 qoyunun qırxılmasını tapşırdı. Pulunu ödəyib Santiago'nun 1 ildən sonra gəlməsini istədi. Budur, indi təyin olunmuş vaxtda cəmi 4 gün qalırdı. O, qarşıdakı görüşə sevinir və eyni zamanda həyəcanlanırdı. Birdən qız onu unudar. Axı, sürüsünü onların şəhərinə aparan çoban çoxdur. Bu mühüm deyil, o öz qoyunlarına dedi. Mən də başqa şəhərlərdə başqa qızlar görmüşəm. Hava tamam işıqlaşdı və Santiago qoyun sürüsünü gün çıxana sarı apardı. Qoyunların nəvecinə, deyə düşündü. Heç nəyi həll etmək lazım deyil. Bəlkə də buna görə onlar mənə tərəf qaçırlar. Ümumiyyətlə, heç nə lazım deyil, yalnız su və yem olsun. Əndalusdakı ən yaxşı otlaqları tanıdığından qoyunlar onun ən yaxşı dostları olacaqlar. Şam yeməyindən qalmış şərəfdən qurtumladı, gödəşçəsini düymələdi. O bilirdi ki, bir neçə saatdan sonra günəş zenitə qalxanda bərk isti düşəcək və qoyunları çöllükdən aparmaq olmayacaq. Bu saatlarda bütün İspaniya yatır. İsti yalnız axşam tərəfi azalacaq və bu vaxta qədər ağır gödəşçəsini çiynində daşımalı olacaq. Həmişəki kimi şikayət etməyə hazırlaşanda şəhərin soyuğundan onu məhz gödəşçəsinin qoruduğunu xatırlayacaq. Havanın sürprizlərinə hazır olmaq lazımdır. Santiago öz gödəşçəsinə minnətdarlıq hiss edərək düşündü. Valideynləri onun ruhani olmasını arzulayırdılar. Qarınlarını doyurmaq üçün işləyən sadə kəndlilər öz oğulları ilə fəxr etmək istəyirdilər. Santiago ilahiyyatı, latın və ispan dillərini öyrənirdi.
Lakin uşaqlıqdan dünyanı dərk etməyə olan həvəsi Allahı dərk etməyə, yaxud insan günahlarını öyrənməyə olan səylərini istəliyirdi. Bir dəfə valideynlərinin yanına gələrək cəsarətini toplayıb ruhani olmaq istəmədiyini dedi. Səyahət etmək istəyirdi. Mənim oğlum, atası ona dedi, bu kənddən dünyanın hər tərəfindən olan insanlar gəlib keçib. Onlar yeni bir şey axtarsalar da, özləri köhnə olaraq qalmışdılar. Təpədəki divara yaxınlaşır və anlayırdılar ki, keçmiş indidən yaxşıdır. Onların sarışın saçları yaxud qara dəriləri ola bilərdi. Lakin bizim kəndlilərdən heç nəyinə fərqlənmirdilər. Amma mən onların gəldiyi yerlərdə hansı qalaların olduğunu bilmirəm, Santiago cavab verdi. Bu insanlar bizim düzlərə, bizim qadınlara baxanda burada həmişəlik qalmaq istədiklərini dedilər. Atası davam etdi. Mən isə başqa düzləri, başqa qadınları görmək istəyirəm. Axı bu insanlar heç zaman bizdə qalmırlar. Səyahət üçün çoxlu pul lazımdır. Bizim kimilərin arasında isə bir yerdə oturmayan yalnız çobanlardır. Neynək, mən də çoban olaram, Santiago dedi. Ata cavab vermədi. Ertəsi gün səhər içində 3 qədim qızıl olan pul kisəsini ona verdi. Çöldən tapmışdım, hesab et ki, göydən düşüb. Özünə qoyun sürüsü al və bizim qalanın baş qala, qadınlarımızın ən gözəl olduğunu anlayana qədər dünyanı gəz dolaş. Oğluna xeyir dua verdi. Santiago isə atasının gözlərindən, yaşının keçməsinə baxmayaraq onun da səyahət etmək istədiyini anladı. Üfüqdə səma qızarmağa başlamışdı. Az sonra günəş göründü. Səmaya baxdı və nahara qədər tarifə çatacağını anladı. Orada öz kitabını başqa qalın kitabla dəyişər, qabını şərabla doldurar, saçını və üzünü qırxdırar. Mahçının qızı ilə görüşə hazırlaşmaq lazımdı. Hansısa başqa bir çobanın onu qabaqlayıb qızla görüşə biləcəyi haqqında düşünmək istəmədi. Həyat ona görə maraqlıdır ki, yuxular çin çıxır. Santiago səmaya baxa-baxa və addımlarını yeyinlədə-yeyinlədə düşündü. O, tarifdə yuxuları yoza bilən qoca bir qarının yaşadığını xatırladı. Qoy ikinci dəfə gördüyü yuxunun mənasını ona desin. Qarı öz qonağını müxtəlif rəngli qaytanlardan düzəldilmiş pərdə ilə yemək otağından ayrılan arxa otağa apardı. Otaqda stol və iki stul vardı. Divardan isə Məsihin ürəyi rəsmi asılmışdı. Qarı özü oturdu, Santiago-nu da əyləşdirdi. Sonra onun hər iki əlini əlinə alıb alçaq səslə dua oxudu. Deyəsən, qaraçı duası idi. Çoban qaraçılara çox rast gəlmişdi. Onlar qoyun otarmasalar da dünyanı gəzib dolaşırdılar. Yaddaş səhifələri. Hörmətli dinləyicilər, Braziliya yazıçısı Paulo Coelho'nun Kimyager romanından parçanı dinlədiniz. Oxudu Respublikanın xalq artisti Roza Tağıyeva.